bu həftə Star Life-da. Axı sən bilirsən ki, bu yaxşı oxumur. Niyə qiymətləndirirsən? Beyoncé yaxud kimsə olacaqsan, olmayacaqsan. Rəngim seldə bir nömrədir. 20% oxumaqla, yəni bugün bizdən də məşhurdur. Hər aşığın dövranı var. Onun adına konsert deməyin özü gülüşdür. Sən niyə qan axtarırsan, nə olub? Onda çox güclü, əsassız təzyiqlər olmuşdu. Heç kimə arzulamıram. Yandığım ocaq bilmədi, gözümdən astılar məni. Onsuz da sənətə kəfənimizi geyinib gəlirik. Sosial şəbəkəyə girmirdiniz.